Bugün Kur'an hakkında danışacağıq. Bu kitab ve ümumiyyətlə Allah'ın böyük elmi hər kəsə açılmır. Və bunu da bilmək lazımdır ki, bu kitab sənə açılmırsa, bu sənə nağıl kimi gəlir. Bu sənə primitivlik kimi gəlir. Sonra anladım ki, Allah öz xəzinəsini primitivlik və nağıl adı örtüsü ilə gizlədir. Kimə ki bu açılır, bunun ayələri bal gəlir ona. Sonsuz ilham mənbəyi kimi gəlir. Hər ayəsi sonsuz ilham mənbəyi olur. Bu kitab həqiqətən şəfa verən kitabdır. 1000 il əvvəl bu belə olub, 1000 il sonra da belə olacaq. Bilmək lazımdır ki, bu kitab həm də ayıq ruhun gördüklərini ifadə edir. Qəflətindən oyanmış ruhun gördüklərini ifadə edir. Qəflətin içində olan ruh üçün bu kitab səslənməyəcək. Məsələn, bu kitab deyir ki, valideynlərinizə sayğılı olun. Bu çox önəmlidir. Deyirsən, nə dəxli var? Bəlkə valideyn zalimdir, bəlkə nə bilim. İndi bu dəqiqə ən çox onu yayırlar. Valideyn zalimdir. Qadınlara deyir ki, əllərinizə tabi olun. Üsyankar olmayın. Nə danışırsınız? Bu nəyin ədalətidir? Ər bəlkə narkomandır. Ər bəlkə zalimdir. Mən ona niyə tabi olum? Bu ayılmış adamın gördüklərində, adamın yox, amma hər halda belə deyək. Ayılan adam anlayır ki, bunlar həqdir. Və ayılan adamın söhbətlərini bizim qulağımıza, ürəyimizə oxumaqla bizi ayıltmaq istəyir bu kitab. Siz həmişə yuxulamış adamların söhbətlərini eşidirsiniz. Onlar sizi yuxuladır. Yuxulamış adamın söhbətləri daha dərin yuxuya salır. Ayılmış adamın söhbətləri narahatçılıq verə bilər. İlk əvvəl, amma səbr eləyə bilsən, dözə bilsən o narahatçılığa, çox böyük bir səadət görünməyə başlayacaq sənə oradan. Çünki sən də ayılmağa başlayacaqsın. Əgər ayılmaq üçün layiqsənsə. Bu kitab ayılmış ruhun gördükləridir. Ayıqlığa da bu yolla çağırır. Deyir ki, kaş biləsiz ki, bura gələndə siz nə deyəcəksiniz? Siz deyəcəksiniz ki, qaytar bizi yer üzünə, biz özümüz üçün faydalı bir iş eləyərik, çoxlu xeyir işlər görərik. Nə dəxli var ki? Mənim maaşımın özü də azdır. Mən nə eləyə bilərəm ki? Mənə eləməlidirlər hələ. Mənim maaşım heç özümə çatmır, mənə deyir ki, get xeyir işlər gör günə. Nəyin məntiqidir? Ölkə bu gündədir. Maaşlar aşağıdır. 100 dənə səbəb tapır. İş görməsin deyə. Bu kitabsa deyir ki, bax sizə bu o qədər önəmli görünməyə bilər sizin öz həyatınızda. Çünki siz qəflətin içindəsiz və əhəmiyyətsiz şeylər sizə əhəmiyyətli görünür o qəflətdə. Əhəmiyyətli şeylərsə son dərəcə əhəmiyyətsiz görünür. Təhlükəsi budur qəflətin. Amma qoy böyüklər sizin üçün oxusunlar bu kitabı. İzah eləsinlər sizə bu kitabı. Bilənlər. Kimin ki ürəyində bu bilgilər açılıb, qoyalar daim təkrarlasınlar. Bəlkə bir gün sizin ürəyiniz buna qızar. Və xeyir əməllər eləmək lazımdır ki, bu kitab sizə başlasın açılmağa. Çoxlu xeyir əməllər eləmək lazımdır. Ürək yumşalsın, aktivləşsin, acılara həssas olsun, genişlənsin. Ürəyi genişlənməmiş bir adam bunu anlaya bilməz. Öz egosunun çərçivəsində olan adama bu biliklər yasaqdır, haramdır. Örtüb üstünə Allah o biliklərin.
Niyə Allah deyir? Onların qəlbi deyir, pərdə ilə örtülüdür. Pis işlər görüblər, qəlbi pərdə ilə örtülüb. O pərdə qoruyucu pərdədir. Layiq deyilsən sən buna. Başını partladarsan, layiq olmadığın biliyi alanda. Uşağın əlinə bıçaq verərlərmi? Uşağın əlinə bıçaq verməzlər. Allah öz biliyini qoruyur. Allah biliyini ancaq layiq olan adama verir. O gərək göstərsin, Allah da onun ürəyindəkiləri bilir. Və nə xeyr əməl sayılır. Məsələn, tam biri sizdən pul istədi, pul verdiniz, xeyr əməldirmi? Mömin əfəl adam deyil. Mömin axmaq da deyil. O pulunu və sözünü həmişə dəyərləndirib. Məsələn, deyir Allahın ayələrini ucuz satmayın. Yəni, sözü deyəndə dəyərləndirin deyin. Onlara təsirli bir sözdür. Bir manatı belə xərcləyəndə düşünəcəksən ki, bu manat nə iş görəcək? Necə iş görəcək? Kör-körana bunu eləyə bilməzsə, bu investisiyadır. Biznesmen bir yerə investisiya qoyanda fikirləşir ki, bu nə iş görəcək? Bazarı öyrənir. Bunun gəliri olacaqmı, çıxarı olacaqmı? Özlərinin, məsəl üçün, uşaqlarına belə görürsən, valideyn verir, deyir, yaxşılıq eləyəndə uşağı pozur. Uşağı pozur, uşaq yolu itirir. Yəni, istəyənə vermək hələ yaxşılıqdır. Batırmaq da ola bilər. İstəyənə vermək. Sənin bəsirətin olmalıdır, sən bilməlisən buna nə lazımdır və buna vermək lazımdırmı? Nə deməkdir xeyr əməl? Nədir onun mahiyyəti? Xeyr əməl, gəlirsən adama bir şey verirsən, bilmirəm, bir şey eləyirsən, sən ona sanki deyirsən ki, Allah səni sevir. Sən Allahın sevgi mesajını ona ilətirsən. Xeyr əməlin fəlsəfi məzmunu budur. Allahın sevgi mesajını o həsrətdə olan qəlbə çatdırmaq. Ona görə baxacaqsan onun qəlbinə. Onun qəlbin nə vəziyyətdədir? Sən ona elədiyin onun qəlbində o etki yaradacaqmı? Ən çox deyir, aclara yemək verin. İnsan belə varlıqdır. Aclıqla sınananda ürəyi çox yumuşalır. O, sən ona verdiyin çörəyi ağlaya-ağlaya yeyə bilər. Və şükür eləyəcək o anda. İnsan belə varlıqdır. Quyunun dibinə düşməyincə qalxmaq istəmir. Çox sarsılmalıdır o. Bir əzcik gücü varsa, eləmir onu. Deyir, babalar deyirlər, qaytar məni, gedəcəm orada yaxşı işlər görəcəm. Allah bilsin nə deyir, qaytaracam. Yenə eyni şeylər eləyəcək. Sırtıqlıq potensiyası var hələ bunlarda. Onlar yalançıdırlar. Mən onları görəm. Onlar hələ dibi vurmayıblar. Onlar hələ tam təslim olmayıblar. Bu güləşdə zatda təslim olma şeyləri var ya, gərək kürəyini vurasan xalçaya, o da əlini vursun ki, mən təsliməm. Ona qədər təslim olmur. Rəqib o ana qədər təslim olmur sənə. Hələ bir şans var, vuruşa. İnsan da belədir. İnsan da Allaha təslim olmur. İsrail sözünün gözəlliyi bir sözdədir. Tərcümədə İsrail Allahla güləşən deməkdir. Yaqub haqqında deyiblər o sözü. İsrail oğulları, yəni Yaqub oğulları. Deyirlər ki, Yaqub peyğəmbər mələklə qarşılaşır yolda, bilmir ki, bu mələkdir. Və nə tərsə sözləri çəp gəlir, orası yadında deyil, güləşirlər. Xeyli bir neçə saat güləşirlər. O güləşmə şeyi bizim Dəli Domrula da keçibdir, Dədə Qorqudda. Əzraillə güləşir Dəli Domrul. O da mələkdir. Elə bilirəm ki, o Tövratdan gələn hekayə üzərində quraşdırıblar bunda. Və əslində çox anlamlı şeydir. İslam sözü də təslimiyyət sözüdür. Xeyir əməl insanı Allaha tərəf itələməkdir. Sən nə qədər usta olasan ki, bu etdiyin işlə
insanları Allah'a sarı itələyəcəksən mi? Hə, bir ümid yandıracaqsan ki, yeryüzündə ürəklər var, biganə deyirlər sənə. Bu kainat sənə biganə deyil. Səni sevən var. Bax, tanımadığın bir adam gəldi, sənə kömək elədi. Sən tək deyilsən burada. Səni sevən var. Axtar o sevəni. Axtar o sənin qayğıva qalanı. Səni şərtsiz sevən var. Şərtlə deyil. Və şərtsiz sevginin təmsilidir deyə ata-ana, Allah deyir ki, ata-ana ilə zarafat eləməyin. Onlar şərtsiz sevgini təmsil eləyirlər. Sən tamamən yadsan onlar üçün. Onlar canlarını verməyə hazırdılar sənin yolunda. Sən necə bunu dəyərləndirməyə bilərsən? O dəqiqə beyni bulanmışlar, bulandırırlar. Pis ata-analar var, pis ata... Sənin ata-anan da pis idi, zibil yeşiyinə atıblar səni. Sən yaxşı evdə böyümüsən. Yeməyin də olubdur. Tapmır. Şükranlıq üçün ürək bulandırmaqla məşğuldular. Fəlsəfə tapıblar özləri üçün. Və həqiqət heç vaxt belə açıq-aşkar da olmur. Açıq-aşkar qızıl harda görmüsünüz? O həmişə dərində olur. Ona görə də bu kitabın belə sirləri var. Bu kitabı açmaq üçün çoxlu xeyir əməllər eləyib dua eləmək lazımdır ki, Allahım aç mənə bunun sirlərini. Deyirəm adamlara ki, gedin Quran oxuyun hər səhər. Bir müddət sonra görürəm adamı, görürəm ki, oxumur. Uşaq günah toplaya bilir. İndiki sivilizasiya bunu bilmir. Xızırla Musanın əhvalatını xatırlayın. O uşağın başını kəsir Xızır. Deyir, bu uşaq toplayıb da artıq heybəsini. Bu cinayətkar olacaq. Və ən böyük fəlakəti də valideynlər necək? Gerçi valideynləri mömindirlər. Az görmüşük, PlayStation-dən ötürü valideynlərini kəsən uşaqlar eşitmişik. Oynamaq üçün pul verməyib, gəlib nənəsini öldürübdür. Pensiya alan nənəsini öldürübdür. O uşaq birdən-birə yetişmir ki elə. Uşağa baxmaq lazımdır. Valideynlər uşaqlarına nəzarət eləməlidirlər. Ki, bu uşaq nə toplayır? Oğlum, nə inirsən sən? O nəfsli varlıqdır, sən onun nəfsinə toxunursan. Uşaqlarınızı elə geyindirin ki, məhlədəki uşaqlar necə geyinirlərsə elə geyinsin. Ondan artıq olmaz. Velosiped alırsınızsa, mütləq uşağı anlatın ki, məhlədə hamı sürsün növbə ilə. Nəfsləri qalmasın. İncitməyin ətrafınızı. Pis şeylər toplayarsınız. Nə olsun ki, sənin atomun pulu var, velosiped ala bilir. Uşağı egoist böyütmək olmaz. O fəlakət toplayır. Sonra da başına iş gəlir. Mənim uşağıma yaxşı savad verdim. İdmana da gedir, yaxşı da idmançıdır. Canı sağlam, təhsili yerində, bəxti açılmadı. Ya taleyi pis gətirdi. Ya sözümə baxmır. Ya da sözümə baxmır. Siz özünüz eləmişsiniz də bunu. Bu adam, bu uşaq zalımlıq eləyə-elə yaşayıb, başqalarını ağlada-ağlada böyüyüb, siz də görməmişsiniz bu zülmü. Palçıqlayıb öz qəlbini. Və onu da Allah eləyəcək, o sənin başına gətirəcək o işi. Allah sizə deyir ki, həqiqət yolçuluğunu getmək istəyirsənsə, mən sənə əziz verəcəm. İnsanın iki əziz forması var. Maddənin üç halı olan kimi. İnsanın iki əziz forması var. Bir valideyn forması, bir evlad forması. Qalan formalar neytraldır. Allah belə bir nemət verir. Yalnız valideyn formasında biz insanı əziz bilirik. Bir də yalnız evlad formasında biz insanı əziz bilirik. Və bu iki məqamın ikisi ilə də ehtiyatlı olmaq lazımdır. Allah həm də deyir ki, ey daha dərin həqiqət öyrənmək istəyənlər, həqiqət bunlardan da əzizdir. Ata-anavızdan da, evladımızdan da əzizdir. İbrahimin oğlunu qurban verməsi səhnəsini heç vaxt unutmayın.
yalnız evladını ağlında olsa belə, vacib deyil aparasan, onu kəsəsən. Ağlında belə, ürəyində belə o fikir oturmalıdır ki, mənim uşaqlarımla əziz deyil həqiqət. Əgər sənin uşaqların həqiqətdən əzizdirsə ağlında, həqiqətə səni buraxmayacaqlar. Sən də onları düzgün tərbiyə edilməyəcəksən. Sən də onları düzgün tərbiyə edilməyəcəksən. Həqiqətin qapısını qapadacaqlar sənin üçün. Allah ürəkdəkiləri bilir. Əgər sənin evladın həqiqətdən sənə əzizdirsə, qadınların peyğəmbər olmamasının səbəbi də buradadır. Heç bir qadın uşağını qurban verəməz həqiqətin yolunda. Ata eləyə bilər bunu. Heç vaxt Məryəmə deməzdilər uşağını qurban ver. Saraya deməzdilər, anlamı yox idi. İbrahimə deyərdilər. İbrahim özü belə yoldaşına demir ki, mən uşağı qurban verirəm. Deyir ki, dostumun yanına. Deyənməzdi. Qadınlar evladla elə güclü bağı olur ki, çox güclü bağı. O həqiqətin özü olur. Ona görə də Məryəm həqiqəti dərk eləmək üçün məbədə verilir ki, Allahın olacaq bu, Allahı dərk edir. Allah bilsin nə edir? Onu qaytarır analığa. Onu hamilə buraxır Allah. Sənin işin budur. Sən bu dünyada, indi qadınlar ana olmalıdır deyəndə, pah, uşaq doğan maşın kimi görsən qadınları sən. Alçaldırsan bizi. Oxuyun Allahın kitablarını. İndi elə bilir ki, burada da mən buradan oxumuşam bunu. Yox, bunu oxumağa başlayanda ürəyində bir yerdə oxuyursan. Ürəkdəki bilgi oyanmasa bu oxunmur. Bu ürəkdəki bilginin zahiri formasıdır. Hə. Bunu o kəs oxuyur ki, onun ürəyi ilə eyni vaxtda oyanır. Ürəyi oyanmayan adam bunu oxuyanmır. Oxuyanda görür ki, bunlar elə ürəkdə varmış. Ürəkdəki də bu imiş. Bu ürək bilgiləridir. Hə. Bu reanimasiya eləmək üçündür. Həmişə işləmir. Görürsünüz kinolarda da belə elektrik vururlar, nə bilim süni nəfəs verirlər, masaj edirlər ürəyi. Hə, xəstə öldü. Dirildənmədik. Quran da hər kəsi dirildənmir. Birisi uşaqlara biganədir, Allaha yaxın olmur. Gərək uşaqlarını çox sevəsən. Amma həqiqəti ondan da çox sevəsən. Deyir, bu ayələri o kəslər deyir, tanıyırlar, öz oğullarını tanıyan kimi tanıyırlar. Orada da evlada işarət verir Allah. Yəni, çox böyük bir sevgi potensiyası oyanmalıdır səndən, sonra sən, amma həqiqət ondan da əziz olmalıdır sənə. Yalnız bu şərt daxilində bu həqiqət dərk olunur. Allah deyir, öz qullarını üzərində hökmranlıq edir. O müdrikdir, o biləndir. Baxırsan ki, adicə sözdür də, nə var burada? Deyir, o tam hökmranlıq edir. Heç ağlında təsəvvür belə yaranmamalıdır ki, nəsə kontroldan çıxıbdır. Hər şey daimi kontroldadır. Sənə vermirlərsə bir şey, qəsdən vermirlər. Şikayət edir adam buna bir şey verməyəndə. Onu söndürmək üçündür bu bilgi. Deyir, bu nə var axı burada? Çox sadə sözdür. Allah deyir, hər şeyi kontrolda saxlayır, o biləndir, o müdrikdir, müdrikcəsinə də idarə edir. Nəyi bunun müdrikdir? Ayaqqabı ala bilmirəm uşağıma. Adam şikayət edir. Başlayır ölkənin qanunlarını, idarə etməsini, şəraitini, hamısını tənqid eləməyə. Nə deməkdir? Mən ayaqqabı ala bilmirəm uşağıma. Allahın xəbəri var ki, sən ayaqqabı ala bilmirsən uşağına. Bu ölkədə elə adamlar var ki, ayaqqabı fabriki açar. Amma sən o deyilsən. Sən bunu yaşamazsın. Kasıblıq özü bir nemətdir, şükür etməz misiniz? Kasıblıq da bir lütfdür. Bu üsyanı qaldıranlar, həyatını zəhərləyirlər adamların. Həyatı kasıb gedir, üçün günahkar axtarır, günahkar axtarır. Başa düşmür ki, bu nemətdir. Həkim gedəndə medsestraya deyib, su verməyin, buna yağlı da yemək verməyin. Ət üzünə əsrət qalsın. Olmaz çünki. Bu durar.
Xəstəlik başlayar. O da üsyan eləyir. Bu dünya üsyan eləyəcək yeri deyil. Bu dünya şükür eləyəcək yerdir. Və hər səhifəsində Allah deyir, bol-bol şükür eləyin, bol-bol. Ruzunu verən mənəm, Quran ayəsi. Şükür eləyəcəksən, gözün açılacaq. Başa düşəcəksən, bu nə üçün imiş? Yalnız şükran gözlər oxuya bilir bu kitabı. Yalnız şükran gözlə yerin, göyün həqiqətini anlaya bilərsən. Naşükür gözlə heç nə anlayanmazsan. Naşükür göz, naşükür ürək dərk eləyə bilməyəcək. Əyri də o ürək. Əyri güzgüdə sən düz təsvir ala bilməzsən. Məsələn, çox əzab çəkir adam ailədə, sonra işlədir qəlbini və həqiqəti tapanda evinə huzur gəlir. Evdə təsadüfən huzur olmur. Böyük həqiqətlə gəlir evə huzur. Həqiqət nə qədər gəlirsə, o evdə bir o qədər səadət olur. Bu qədər. Sağ olun.